Xəbərin daha çox yayılması və vətəndaşlarımızın məlumatlanması üçün videonu bəyənməyinizi xahiş edirik. Türkiyə bayrağı Ermənistan xarici işlər nazirinin evində. Belə ki, Ermənistanın Türkiyə siyasəti ilə razılaşmayan Daşnaq sükun partiyası Ermənistan xarici işlər nazirinin evinə üzərində türk bayrağı olan qızılgül buketini gətirib. Bununla bağlı video sosial şəbəkələrdə paylaşılıb. Ukrayna ordusu sutqa ərzində Donbasda 12 hücumu dəf edib. Ukrayna kəbilərinə istinadla xəbər verilir ki, bu barədə Ukrayna silahlı qüvvələrinin baş qərargahı məlumat yayıb. Məlumatda bildirilir ki, sutka ərzində Rusiyaya məxsus 6 tank, 5 artilleriya qrupu, 22 zirehli texnika, 8 hərbi avtomobil və çox sayda puam məhv edildi. İrəvanda müxalifət lideri İşxan Saqatelyanın rəhbərlik etdiyi müqavimət hərəkəti şəhərin müxtəlif istiqamətlərində baş nazirin istifası tələbi ilə yürüş keçirib. Erməni mediasını istinadən xəbər veririk ki, hazırda küçələrdə avtomobillərin hərəkəti iflic olub. Etirazçılar həmrəylik, Nikol Sadqındı şüarları ilə əhalinə etirazlara səsliylər. Aksiyalarda polis 70-dəki etirazçını saxlayıb Məlumatlara görə, müxalifətin tanınmış fəalları ilə yanaşı, Ermənistanın keçmiş prezidenti Robert Köçəryanın oğlu Levon Köçəryan da saxlanılıb. Qeyd etdik ki, Yerevan'da eyni vaxtda 20 mitin keçirilib. M